Vahid Əziz yazır ki, eşqdən gileylənib üzmə özünü. Qismətin bu payı bölmək istəmir. Əlvida söylənən əllər gözünü silmirsə, görünür silmək istəmir. Yalan evlər yıxar, qaç qabağımdan. Göz altın gür dərir özgə bağından. Kiskinlər yağdırıb qaş qabağından gülmürsə, güman ki gülmək istəmir. İllər zalım olar, qırar səbrini. Bəmbəyaz bar verər həsətin dəni. Sevdiyin içində çəkdiklərini bilmirsə, mən bilən bilmək istəmir. Oldum ömür günü solan bir çiçək. Gözləri yollarda qalan bir çiçək. Dərdindən divanə olan bir çiçək solmursa, incimə, ölmək istəmir. Yenə də hönkürdün ərşə dayanıb. Yarın yoxa çıxıb, qaçıb yayınıb. Nə yollar dağılıb, nə körpü yanıb. Gəlmirsə, deməli gəlmək istəmir. Gəlmirsə, deməli gəlmək istəmir.